O Qarabağda canını düşürmədən qurban verdi. Qurban verdi ki, bu xalq əbədi yaşasın. Qurban verdi ki, gələcək nəsillər bizim kimi şagirdlər rahat yaşasın. Bütün Azərbaycanı bizə miras qoyub getdi və buna görə də bütün şəhidlərimizə borcluyuq. Ruhları qarşısında baş əyirik. Şəhidlər ölməz, Vətən bölünməz. şəhidlər ölməz, unudulmaz. İllər keçsə də biz şagirdlərlə gələcək. Onları hər zaman böyük gürültüsüylə yad edəcəyik. Hər birimizin vətəndaşlıq borcudur ki, şəhidlikləri ilə bizi qələbə sevinci yaşadan, bu oğullarımızı daim qəlbimizdə yaşadan. Zeynep şarkılarının bülbülün ruhu şad oldu. İllərin sayəsində Şuşa yenidən azad oldu. Əziz Şuşa, sən azadsan. Torpağında yağı gəzmir. Dağlarının zirvəsində o qara buludlar əsmir. Bundan sonra xarı bülbül qorxa-qorxa açmayacaq. Qədim Şuşa qalasına düşman ayaq basmayacaq.